Ermənistanda əsir saxlanılan Akşin Bəbirov ailəsinə zəng vurub. Telefon danışığında doğmalarına nələr deyib bu və digər xəbərlər barədə irəliyən dəqiqələrdə daha ətraflı məlumat verəcəyik. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Studiyada sizinlə Günay Muraddır. Əvvəlcə anonslara nəzər salaq. Birləşmiş Millətlər Təşkilatının orqanları siyasi manipulyasiya alətinə çevrilib. Rəsim Bakıdan qurumun İnsan Hüquqları Şurasına cavab verildi. Qarabağdakı separatçıların acılıq yalanı Aray Karutyunyan erməniləri necə ifşa etdi? Qeyri-sabit hava Şamaxıdan fəsadsız ötüşmədi, rayon mərkəzindən sel keçdi, küçələri su bastı. İndi isə daha ətraflı. İllərlə Azərbaycan ərazilərinin işğalına göz yuman Birləşmiş Millətlər Təşkilatı bu azmış kimi indi də saxta erməni təbliğatına uyaraq onlara təəssübkeşlik edir. Öz yurd yuvalarından didərgin düşən azərbaycanlıların pozulan hüquqlarına sadəcə göz yuman bu qurumun bəzi nümayəndələri Qarabağ erməniləri üçün gərgin humanitar vəziyyətin yarandığını iddia edirlər. Bununla da onlar dünyanın ədalət ərazisinin pozulduğunu, ermənilərin əslində alətə çevrildiklərini açıq şəkildə nümayiş etdirirlər. Xarici İşlər Nazirliyinin bəyanatına nəzər salaq. BMT-nin İnsan Hüquqları Şurasının bəzi xüsusi məruzətçiləri və müstəqil ekspertinin güya Azərbaycan tərəfindən Laçın dəhlizinin blokadada saxlandığı və dırnaqarası Dağlıq Qarabağ bölgəsində gərgin humanitar vəziyyət yarandığı iddiası ilə çıxış etməsi təəssüf doğurur və BMT orqanlarının siyasi manipulyasiya alətinə çevrilməsi cəhdlərindən xəbər verir. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, 30 il ərzində Azərbaycan ərazilərinin işğalına 1 milyona yaxın qaçqın və məcburi köçkünün insan hüquqlarının pozulmasına, son 3 il ərzində Azərbaycan ərazilərində erməni silahlı qüvvələrinin mövcudluğuna, məcburi köçkünlərin öz evlərinə geri qayıtmasına maneçilik törədilməsinə göz yuman BMT xüsusi məruzətçilərinin və ekspertlərinin Ermənistanın manipulyasiyalarına aldanıb qərəzli bəyanatlar verməsi narahatlıq doğurur. Bununla yanaşı sözü gedən şəxslərin Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə hörmət etməyərək bəyanatda dırnaqarası Dağlıq Qarabağ kimi ifadələr işlətməsi, ölkəmizin daxili işlərinə qarışması və ikili yanaşmalar tətbiq etməsi qəbul edilməzdir. Bir daha xatırlatmaq istərdik ki, Ermənistan öhdəliklərinə zidd olaraq silahlı qüvvələrini torpaqlarımızdan tam olaraq çıxarmamaqdan yanaşı, Laçın yolu vasitəsilə onların rotasiyasını həyata keçirib, silah sursatla təchiz edib, Azərbaycanın təbii sərvətlərinin talan edilməsi ilə məşğul olub. Bütün bunlar BMT və digər beynəlxalq təşkilatlar tərəfindən susqunluqla qarşılanıb, deyə nazirlikdən bildirilib. Qeyd olunub ki, Azərbaycan məhz öz sərhədlərinə nəzarət və Ermənistanın qeyri-qanuni fəaliyyətinin qarşısını almaq məqsədi ilə özünün suveren ərazilərində Laçın sərhəd buraxılış məntəqəsi təsis edib. Beynəlxalq Ədalət Məhkəməsinin də 6 iyul tarixli qərarında bu sərhəd buraxılış məntəqəsinin aradan qaldırılması ilə bağlı müraciəti yekdilliklə rədd etməsi bir daha Ermənistan tərəfinin iddialarının əsassız olduğunu sübut edib. Bütün dünyanı aldatmaq üçün dəridən qabıqdan çıxsalar da, elə özləri də bir-birini ifşa edir. Söhbət Qarabağdakı separatçıların uydurma humanitar böhranından gedir. Ən maraqlısı isə odur ki, bu yalana elə baş separatçı Aray Karutyunyan son müsahibəsində özü son qoyub. Ermənilər qlobal miqyasda hiləgərlik kampaniyasını davam etdirsələr də, özlərini ifşa eləməkdən də qalmırlar. Laçında sərhəd keçid məntəqəsi qurulandan sonra dünya ictimaiyyətini humanitar böhran yalanları ilə inandırmağa çalışsalar da, baş separatçı Aray Karutyunyan son müsahibəsində bu uydurmaya elə özü son qoyub. Terrorçu başı Xankəndidə ərzaq qıtlığı olmadığını, hətta yeni mübarizəyə hazırlaşdıqlarını deyib. Bu da onların ənənəvi mənfur simasını bir daha nümayiş etdirib. Onun dedikləri daxili auditoriya üçün hesablanıb. Onun dedikləri bugün qrantlar hesabına yaşadığı Anti-Azərbaycan mərkəzlərinin tapşırığını yerinə yetirməkdən tövdür və özünü bir güc olaraq göstərməlisi. Bunlar hamısı boş məsələlərdir. Azərbaycan özünün sərhəd bütövlüyünü təmin edib. Laçında sərhəd buraxılış məntəqəmiz var. Ermənistanın və Ermənistanı dəstəkləyən dəstələrin Azərbaycana humanitar əlaqət adı ilə təzik göstərmək cəhətləri boşa çıxıb və onlar bütün məsələlərdə Azərbaycanın suveren hüquqları ilə hesablaşmağa məcburdurlar.
Arayikin müsahibəsi həm də onu göstərir ki, ermənilər artıq Azərbaycanın gücünü hiss eləyir və rəsmi Bakının suveren hüquqlarını bərpa eləyəcəyini anlayırlar. Arıtgünyanın həm də öz əlaltılarının ittihamlarını təksib eləməsi vaxtı ilə məğlub edilməz mifi yaradan ermənilərin indi məzlum obrazı yaratmaq missiyasına hesablanıb. Bununla da havadarlarından əli üzülən qanunsuz silahlılar təxribatlara başqa don geyindirməyə çalışırlar. Bunlar nə qədər riyakar, nə qədər simasız və nə qədər ümumiyyətlə belə deyək ki, əxlaqdan kənar olduqlarını, siyasi əxlaqsız belə bir mövqeydə olduqlarını açıq şəkildə ifadə edirlər, ortaya qoyurlar və bundan da müəyyən mənada bir çox məqamlarda çəkinmirlər və bunu amma dünya simayəti artıq reallığı görür, dünya simayəti həqiqəti görür, Azərbaycanın ədalətli mövqeyini görür və Azərbaycanın sülh təşəbbüsünü görür və Azərbaycan davamlı və sistemli şəkildə sülh təşəbbüsünü irəli sürür, amma təəssüflər olsun ki, Ermənistanın siyasi dairələri və onlara havadarlıq edən bəzi beynəlxalq güclər bir çox məqamlarda bunu əncəl törətməklə üç çirkin niyyətlərini ortaya qoymuş olurlar. Təbii ki, Azərbaycanı haqlı bildiyi və beynəlxalq hüququn fundamental prinsiplərinə söykənərək atdığı addımlardan heç kəs döndürə bilməz. Separatçılar da bunu yaxşı bilir. Ona görə də mülki erməniləri özlərinə qalxan eləmək əvəzinə, girovluqdan azad eləyib Azərbaycanın sülh həllini tutmaq yeganə optimal variantdır. Məhdud görmə şəraitində azaraq Ermənistan tərəfə keçən və orada əsir saxlanılan hərbi qulluqçumuz Akşin Bəbirovdan xəbərimiz var. Belə ki, o ailəsi ilə görüntülü əlaqə saxlayıb, video zəng Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi ilə baş tutub. Məşqin qaydasındadır, gələcəm. Yox, qoy mən sənin telefona video çəksin, belətinə baxacam, yaxşı yəyib olmaqsa. Ermənistanda əsir saxlanılan Azərbaycan ordusunun əsgəri Akşin Bəbirov ailəsi ilə əlaqə saxlayıb. Video zəng Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi ilə baş tutub. Telefon danışığı zamanı Akşin Bəbirov yaxşı olduğunu deyib. Narahat olma, sən ağlarsın, mən burada narahat oldum. Yox, sən narahat olma. Mən görəcəm. Qeyd edək ki, Naxçıvanın Şahbuz rayonunun Ermənistanla sərhəd boyu ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən Azərbaycan ordusunun itkin düşən əsgərləri 19 yaşlı Akşin Bəbirov və 20 yaşlı Hüseyn Axundov Ermənistan tərəfindən əsir götürülüb. Onlar Ermənistanın dövlət sərhədini qanunsuz keçməkdə, odlu silah və döyüş sursatı daşımaqda ittiham olunurlar. Qondarma məhkəmə prosesində Akşin Bəbirova 11 il 5 ay, Hüseyn Axundova isə 20 il müddətinə həbs cəzası verilib. Hesab edirik ki, bu məsələnin tərəfi olmayan digər ölkələrin hansı şərhinə baxmayaraq, Ermənistan və Azərbaycan arasında sülh sazişi əlçatandı. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat katibi Matthew Miller deyib, iki ölkə arasında sülhə nail olmaq üçün tərəflərlə işləməyə davam edəcəyik. Biz bu ölkələrlə birbaşa əlaqə saxlamışıq, deyə o bildirib. Miller xatırladıb ki, bir müddət əvvəl Dövlət Departamentinin xüsusi nümayəndəsi Louis Bono bölgəyə səfər edib və tərəflərlə birbaşa əlaqə saxlayıb. Davam edirik. Ehtiyatsızlıq səbəbindən demək olar ki, hər gün suda boğulma hadisələrinin şahidi oluruq. Növbəti belə hal Cənub bölgəsində baş verib. Lənkəran Dövlət Universitetinin birinci kurs tələbəsi həyatını itirib. Lənkəranda dənizdə batmaq təhlükəsi ilə üzləşən 3 nəfərdən 2-si xilas edilib, bir nəfərin isə meyidi tapılıb. Lənkəranın Südəmurdov kəndində dənizdə 3 nəfərin batması barədə Fövqəladə Hallar Nazirliyinə məlumat daxil olub. Dərhal əraziyə xilas edicilər cəlb olunub. Görülən tədbirlər nəticəsində Lerik rayon Ambu kənd sakinləri 16 yaşlı Asiman Quluzadə və 22 yaşlı Sadiq Rufullayev xilas edilib. Vəziyyəti ağır olan Sadiq Rufullayev Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Ona müvafiq ilkin tibbi yardım göstərilib. Lerikin Burkandul kənd sakini İsa Əliyev isə həyatını xilas etmək mümkün olmayıb. Onun meyidi dənizdən çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Bu həm bizim belə kənd yeridir, hamı bir-birinə bağlı olan adamlardır, qohum əqrəbədir. Həm də bizim şagirdimiz olub, savadlı uşaq olub, intizamı yerində olub, yəni ki, sabit təbiətli bir uşaq olub. Hadisə də təsirli bir şeydir bu biz üçün. Yaxın adamlarına, qohumlarına gəlir, istirahat məqsədi ilə belə. Uşaqdır, biraz təcrübəsizdir, bu mühitdə yaşamayıb. Onlar bizdə dağlıq şəraitdir, belə dənizlə, yəni məlumatı olmayıb. Yəqin belə də ehtiyatsızlıqdan olub. Qeyd edək ki, ölən şəxs Lənkəran Dövlət Universitetinin birinci kurs tələbəsi olub. Faktla bağlı araşdırma aparılır.
Qeyri-sabit hava Şamaxıdan da fəsadsız ötüşmüyüb. Yağan güclü leysan yağışı sonrası rayon mərkəzindən sel keçib, küçələri su basıb. Güclü leysan yağışları ardınca yaranan sel Şamaxının bir çox küçələrinə, o cümlədən mərkəz küçələrindən biri olan Seyrəcim Şirvani küçəsində böyük sel təhlükəsini yaradıb. Hazırda isə bu istiqamətdə ciddi şəkildə kanalizasiya xətlərinin tutulduğunu müşahidə edirik. Birdən-birə güclü leysan yağmağa başladı. Ağac qırıldı, düşdü. Yaxşı ki, insanların üstünə aşmadı. Yol biraz bağlandı. Gəlib ekskavatorla ağacı götürdülər. Yolu açdılar. Güclü sel suları şəhərin Məmmədəmin Rəsulzadə küçəsinə də xeyli ziyan vurub. Yandığımız bu nöqtədə sel suları yeni vurulmuş asfalt örtüyünü tamamilə dağıdıb. Demək olar ki, bu istiqamətdə avtomobillərin hərəkətində ciddi problem yaranıb. Güclü yağış oldu, sel suları oldu, küçələr maşınların hətta getməsinə belə məhdudiyyət yarandı. O qədər möhkəm güclü leysan yağışı yağdı ki, maşınlardan istifadə etməkdə çətinlik çəkirdilər. Məmmədəmin Rəsulzadə küçəsi tamamilə dağıdılmışdır. Maşınla gediş-gəliş mümkün deyil. Böyük bir ildirim çaxdı, göy gürulladı, yağış, sel, su yağdı, ağac da yerindən, kökündən çıxdı. Evlərə də bastı, həyətlərə, kanalizasiyalara su bastı, sel. Belə hörmətli tamaşaçılar, günün xəbər buraxılışını sizə təqdim etdik. Siz isə gördükləriniz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət edə bilərsiniz. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkələrdən izləməyi unutmayın. Sağ olun, növbəti xəbər buraxılışında görüşərik.